GoSport demək olar ki, dünyada çox tanınmış bir mağazalar şəbəkəsidir. Bir neçə böyük brendlərin franşiz olaraq həmin o mallar GoSport'un tərkibindədir. Və hal-hazırda Azərbaycanda Blueplan şirkətini, onun daxil olan şirkətlərinin içində GoSport, Courier mağazalar şəbəkəsi və Skechers mağazalar şəbəkəsi. GoSport mağazaların şəbəkəsində siz istənilən idman növü üçün ekipirovkanı tapa bilərsiniz. GoSport'da siz dünyanın böyük brendlərindən tanış ola bilərsiniz. Onlardan Nike, Adidas, Puma, Reebok, Jack Wolfskin və Homo brendləri görə bilərsiniz. Ümumiyyətlə, MFL hal-hazırda bu axırıncı neçə illərdən MFL çox tanınmışdır və idmançılar və futbolçular təbii ki, lazım olan ekipirovka üçün GoSport'a gəlirlər. Bu ildən etibarən GoSport'a yeni bir brendimiz gəldi, Homo brendi. Həmin o Homo brendin əsasında mini futbol üçün, futzal üçün lazım olan ekipirovkanı tapa bilirlər çox rahat. Üstəlik, Homa'da indi hal-hazırda dünyada çox tanınmışdır. Çünki sırf olaraq futbolla da məşğuldur və bir neçə İspan brendlərdən, İngiltərədən brendlərindən Homa Game-dən istifadə edirlər. Hal-hazırda Zakafqaziyada ən böyük idman mağazası GoSport'dur və Bakıda GoSport mağazasında bir çox tanınmış idmançılar gəlir. Olimpiya çempionları da gəlir və spor zallarda məşhur olan idmançılarımız da var. Fitness, aerobik, gimnastika, judo, boks, basketbol, futbol və s. idmançılar təbii ki, GoSport'dan mal alır. Çünki ilk olaraq orijinal malları siz burada tapa bilərsiniz. GoSport mağazalar şəbəkəsi yerləşir Gənclik Mall'da 2-ci mərtəbədə, Port Baku'da 3-cü mərtəbədə və The Club idman kompleksinin içində. Ondan əlavə Gənclik Mall'da yerləşir 1-ci mərtəbədə. Məqsədimiz odur ki, hər idmançı ona lazım olan geyimləri biz ona təklif eləyə bilək və onun əsasında lazım olan alətləri o edəcək.